telefonumuza müraciət edən Gəncə şəhər Kəpəz rayon sakini Aynur Bağrova bildirir ki, onun qardaşı Anar Bağrovun Yunis Səfərov ilə dostluq münasibəti olub. Yunis Səfərov Rusiya Federasiyasından gəldikdən sonra qardaşı Gəncə şəhərində onun kirayə mənzilə təmin edilməsində köməklik göstərib. Deyir ki, Yunis Səfərov banka hücum edərək orada olan polis nəfərindən silah oğurladıqdan sonra Anar Bağrovu Gəncə şəhər polis idarəsinə apararaq işgəncə veriblər. Buraxıldıqdan sonra Bakıya gedən Bağrov orada işləyib və Binəqədi rayonunda moteldə kirayədə yaşamağa başlayıb. Aynur Bağrova iddia edir ki, Gəncə hadisəsindən sonra Dövlət Təhlükəsizlik Xidməti əməkdaşları onun yaşadığı moteldə əməliyyat təşkil edib və Anar Bağrova 4 dəfə silahla atəş açaraq öldürüblər. Sonuncunun hüquqi varisi olan Aynur Bağrova qardaşının əlində silah olmadığı halda onun öldürülməsindən, şahidlərin məhkəmədə dindirilməməsindən, məhkəmənin qeyri-obyektiv keçirilməsindən şikayətçidir. O bildirir ki, bununla bağlı aidiyyatı qurumlara müraciətləri də nəticəsiz qalıb. Təfərrüatlar video reportajda. Bağrova Aynur İslamqızı. Mənim qardaşım 2018-ci ildə iyul ayının 20-sində DTX Silahlı Qüvvələr tərəfindən xüsusi amansızlıqla yaşadığı moteldə qətlə yetirilmişdir. Mənim qardaşımın qətlinə səbəb onun Yunis Səfərovla tanış olmasıdır. Yunis Səfərovla qardaşım həmin hadisədən Yunis Səfərovun törətdiyi cinayət hadisəsindən 10 il qabaq tanış olmuşdu və Yunis Səfərov Bakıya gələndə hər dəfə qardaşımla görüşürdü. Bu dəfə də qardaşım Yunis Səfərov cinayət hadisəsini törətməkdən əvvəl Gəncəyə gələndə qardaşımla görüşüb və qardaşımın dostu Hamlet Abdullayev Yunis Səfərovun yaşamağa yerinin olmadığını və qardaşımla yaşaya biləcəyini qardaşımdan soruşub. Qardaşım da evimizdə bizim şərait yoxdur deyib, qonşu həyətdə, qonşu blokda kirayə ev verirlər, orada qala bilər Yunis Səfərov və bunlar gediblər həmin evi kirayə eləyiblər. Yunis Səfərov 3 gün həmin evdə qaldıqdan sonra evimizin, yaşayış yerimizin yaxınlığında olan Kapital Bank-ın mühafizəçisinə xəsarət yetirərək onun silahını oğurlamışdı. Sonra Yunis Səfərov qaçdıqdan sonra qardaşımı polis şöbəsinə aparıb bir neçə dəfə döymüşlər. Axırıncı dəfə onu o qədər döymüşlər ki, qardaşım hətta ayaq üstə yeriyə bilmirdi. Qardaşım deyirdi ki, mənə çoxlu zərbələr endirirdilər, bir kəlmə sual verirdilər və qardaşım gələndən sonra bir qədər deməli, xəstə yatdı, onun ürəyi də zərbə xəsarət almışdı. Biz bu haqda şikayət eləmək istədik, dedilər ki, bu haqda heç bu hadisəyə girişmi, qoy üstü qapalı qalsın, daha da sizin işinizi ağırlaşdırarlar. Bu hadisə bir il belə qaldı, qardaşımı itirib axtaran olmadı. Bir ildən sonra Yunis Səfərov icra başçısının xəsarət yetirdikdən sonra icra başçısına silahlı müqam hücum etdikdən sonra qardaşıma yenə zənglər gəldi, qardaşımı axtarmağa başladılar. Qardaşım dedi ki, əgər məni yenə onlar elə cəza verir, işgəncə versələr mənə, mən artıq bu işgəncələrə dözə bilməyəcəm. Mən bildiyim şeyləri onlara yazmışam, altından qol çəkmişəm, artıq mənim onlara deyəcəyim yeni bir şey yoxdur. Qardaşım ona görə Gəncə şəhərini tərk etdi və Bakı şəhərinə getdi. Bakı şəhərində Sədərəkdə ərzaq satılan yerdə fəhləli eləyir və orada gecələyirdi. Bir müddət orada qaldıqdan sonra ona deyiblər ki, sən burada çox əziyyət çəkirsən, gecəsi 2 manata olan motel var Binəqədi rayonda, gedib orada qala bilərsən. Qardaşım 3 gün idi həmin motelə getmişdi. Mən ev sahibəsi ilə görüşüb söhbət etdikdə o mənə bildirdi ki, qardaşın gəldiyi gündən bizim küçəmizdə, deməli, mülki geyimdə bir şəxs qardaşın səhər işə gedəndə və axşam işdən gələndə küçədə olurdu və qardaşını izləyirdi. Qardaşım sonra üçüncü gün ev sahibini çağırıb, sənin evində cinayətkar var deyiblər. Ona xəbər eləyiblər ki, soracaqlar ki, Anar Bağrov var sənin evində, o haradadır, o deyib ki, həyətdə oturubdur. Deyib, əgər o otağa keçəndə bizə xəbər eləyin. Ev sahibəsi bildirdi ki, bütün küçə DTX silahlıları, maskalılar tərəfindən dolunmuşdu.
Və mən ona bildirdim ki, qardaşım otağa keçdikdən sonra ona xəbər eləyiblər, çıxıb DTX işçisinə xəbər eləyiblər. Onlar daxil olublar qardaşım olduğu otağa. Qardaşım olan otaqda qardaşımdan əlavə bir nəfər meyvəli bazarında işləyən satıcı olub. Həmin satıcının izahatında da bildirir ki, satıcı 3 nəfər DTX əməkdaşı daxil oldu. İçəri məni ikisi eşiyə çıxartdı və bir nəfər yaxınlaşdı Anarın yanına getdi. Anar yuxarı tərəfdə olan çarpayıda oturmuşdu. Anarın yanına yaxınlaşdı. Məni işə çıxartdıqdan deyə bir neçə dəqiqə sonra mən silah səsləri eşitdim. Və mənə bildirdilər ki, sonra Anar silahımı müqavimət göstərib onu zərərsizləşdiriblər. Lakin onun əlində silahın olmadığını görüb, olmadığını söyləyir otaq yoldaşı. Həmçinin məhkəməyə çağrılan şahid DTX üzvü qeyd elədi ki, Anar olan otağa biz yaxınlaşdıqda Anar dini şüalar səsləndirib bizə atəş açmağa başladı. Mənim vəkilim ona sual verdi ki, Anar olan otağın qapısı şüşədən idi mi Anar sizi gördü? O dedi yadımda deyil, unutmuşam. Ancaq mən hadisə yerində olmuşdum, qapı şüşədən deyildi və Anarın otaq yoldaşında bildirdiyinə görə DTX üzvləri otağa daxil olduqdan sonra onlar DTX üzvlərini görüblər və o qeyd edir ki, iki nəfər məni çıxartdı, biri Anara yaxınlaşdı. O öz izahatında qeyd edir ki, yəni DTX üzvünün şahidlik etdiyi, söylədiyi izahat səhvdir. Anar heç bir şüar səsləndirməyib, atəş açmayıb. Sonra deməli, Anarı qətlə yetirdikdən sonra saat 10 iradələrində Neçə ateş açıblar? Neçə güllə vurublar? Anara bir nəfər yaxınlaşıbdı. Anarın başına dəyən bir güllə tapancadan açıldı və eyni deməli istiqamətdə başının bir tərəfinə dəyib başqa yerindən çıxıb. Bundan əlavə Anara 3 güllə atılıbdı. Atılan güllələrin 3 güllənin hər biri Anarın bədəninə dəydiyindən yuxarı istiqamətdə deməli Anarın bədənindən çıxıbdı. Bunlardan biri Anarın üz nahiyəsindən dəyib təpə nahiyəsindən çıxmışdır. Digəri qaraciyər nahiyəsindən dəyib kürə nahiyəsindən çıxmışdır. Biri isə deməli burada cinayət işinin başlanmasının rədd edilməsi haqqında qərarda göstərildiyinə görə Anarın ürəyinə atılmış güllədir və bu güllə də yenə yuxarı istiqamətdə Anarın boyun nahiyəsindən çıxmışdır. Bu güllələrin istiqaməti göstərir ki, bu atılan güllələrin hər biri Anar yerə yıxıldıqdan sonra atılıbdır. Və bu qərarda həmçinin o da qeyd olunub ki, Anarın ürəyinə atılan güllə Anar öldükdən sonra ürəyinə vurulmuşdur. Deməli, Anarın qətlindən belə bir vəhşiliklə Anarın qətlə yetirilməsi onu göstərir ki, mən çox ehtimal edirəm ki, burada Elmar Vəliyevin qohum adamlarından biri olub, yaxınlarından biri olub. Çünki DTX Anardan bu qədər qisas ala bilməzdi. Yəni erməni də məncə bu qədər insana bu qəddarlıqla qətlə yetirə bilməz. Ölmüş insanı sən ona yaxınlaşıb başına bir güllə vurmuşsan, bu insan yıxılıb yerə təzdən ona 3 güllə vurursan və öldükdən sonra da ürəyinə bir güllə vurursan. Anar qətl yetirilməmişdən əvvəl otaq sahibinin, otaqda olan yoldaşın da dediyi kimi qətldən əvvəl Anar namaz deməli qıldığını bilib otaq yoldaşı. Anar namaz vəziyyətində olub, Anarın əlində təsbehi olub, Anarın hətta ceynamazı qan olduğuna görə mən onun ceynamazını istəyəndə, digər əşyalarını istəyəndə müstəntiq mənə dedi ki, onun digər əşyaları qan içində olduğuna görə sənə verə bilməyəcək. Anar namaz üstündə qətlə yetirilib. Əlində heç bir silah olmayıbdı, lakin saat 10-da qətlə yetirildikdən sonra saat 3-ə qədər onun üzərində işləyiblər, əlinə silah veriblər, müxtəlif şəkillərini çəkiblər və qeyd eləyiblər ki, Anar silahlı müqavimət göstərib. Sonra Bəs bir söz soruşum sizdən. Onun yanında qalan otaq yoldaşı həmən vaxtı necə olub çıxıb çölə? Bunlar necə girib o ateşi açıblar? Hə, Bunlar da maraqlı. otaq yoldaşı bildirdi ki, 3 nəfər içəri daxil oldu. Daxil olan 2 nəfər DTX əməkdaşı mənim qolumdan vuraraq məni çıxartdılar həyətə. Qaldığımız motelin həyətində məni yerə uzandırdılar. Bir nəfər Anarın yanına yaxınlaşdı.
əvvəlcədən otaq yoldaşını çıxarıblar. Buradan da aydın olur ki, əgər Anar əvvəlcədən onlara silahlı müqavimət göstərsəydi, dini şüarlar səsləndirsəydi, həm onun yanındakı insan yaralana bilərdi, həm içəri daxil olanlar yaralana bilərdi, həm otaq yoldaşı Anarın əlində silah görərdi, yaxud onun səsləndirdiyi dini şüarı eşidərdi. Otaq yoldaşı bunların heç birini eşitməyib və deməli, Matilin sahibəsi ilə mən danışdım. Matilin sahibəsi də bunların heç birinin eşitmədiyini dedi. Anar haqqında çox yüksək fikirləri var idi. Onun Anarın hətta Anar deməli həlak olduqdan sonra mən ona dedi ki, o qədər ona qarşı belə müsbət hisslərim var idi. Onu günahsız qətlə yetirməsini də bilirdi. Deyir, hətta mən ona öz evimdə ihsan da verdim. Yəni Anar orada silahlı bir bandit kimi qalsaydı, bunu otaq Matilin sahibəsi də bilərdi, otaq yoldaşı da bilərdi. Həmçinin onu qeyd eləmək istəyirəm ki, bu qətli yetirdikdən sonra gecə ilə bunu Criminal Times-a veriblər. Criminal Times-dan deməli səhər YouTube-da biz bunu mənim Daimovlu gördü və bizə xəbər elədi. Biz getdik yaşadığımız şəhərdə Kəpəz rayon bölməsinə və orada rəislə mən görüşməyə təkid elədim. O mənə görüşmək istəmədi. Bir neçə təkiddən sonra görüşdü və hadisənin deməli qeyd elədilər ki, hədə oradan olubdu və bizə dedilər ki, tez 500 manat tapın, gedirik Anarı gətirməyə. Və bizi təkid elədilər, müəyyən qədər məbləğ yığıldı. Onlar getdilər Anarı gecə ilə gətirməyə. Bunlar Anarı gətirməyə gedəndə mən rəisin söhbətindən başa düşdüm ki, onlar Anarı bizə verməyə bilərlər. Ona görə də Anar Bakı şəhərində qaldığı müddətdə mənə həmin hadisə ilə Gəncəyə təhkim olunmuş Daxili İşlər Nazirliyindən Vüqar adlı şəxs soyadı yadımdan çıxıb zəng vurmuşdu və mənə bildirmişdi ki, Anar təslim olsun, biz ona kömək eləyəcək. Mən Vüqar müəllimə zəng vurdum, qeyd elədim ki, Vüqar müəllim, Anara başına belə bir iş gəlibdir, ola bilsin ki, onu bizə verməsinlər. O dedi ki, sən mənə inan, Anarı sizə gətirirlər. Biz onu gözlədik bir gün, 21-i axşamacan biz onu gözlədik, mən bir neçə dəfə Vüqar müəllimə yenə zəng vurdum. Vüqar müəllim təkidlə mənə bildirdi ki, onu evə gətirirlər. Lakin saat 5-6-nın yarısında mənim Daimovlu içəri daxil oldu. Hər iki Daimovlu qeyd elədilər ki, gün doğmamış. Onu gətirib İmamzadə deyilən yerdə, bizim qəbirlərdən kənar bir yerdə, orada kanal, bir kanal var onun yanında, qardaşımı dəfn ediblər. Daimoğlu bildirib ki, heç olmasa bacısı gəlsin, bunu tanısın. Onlar deyiblər ki, Daimoğluna telefonlarını əlindən alıblar, hər iki Daimoğlunun telefonunu əlindən alıblar, nömrəsini çıxarıblar. Və mənim ora gəlməyimə razılaşmayıblar. Onu Daimoğlu heç olmasa dəfn eləyəndə bir molla çağıraq deyiblər. Ona da razılaşmayıblar. Axırsa Daimoğlu üst telefonundan çıxarıb Yasin surəsi səsləndirib onu dəfn eləyərkən. Bu şeyləri mən söyləyərkən başa düşürüz, elə bilirəm ki, bir kriminal kinodan danışıram. Sanki bunu törədənlər dövlət işçiləri deyil, bir kriminalistlərdir, banditlərdir. Mən prezidentimizə müraciət eləmək istəyirəm. Prezidentimizə bir neçə də müraciət eləmişəm və bu yazdığım, bu məktubların hamısı prezident aparatına, baş nazirə yazdığım məktublardır, bu qədəri də evdə var. Yəni, onlardan heç bir cavab gəlmir mənə. Mən qardaşımı qətlə yetirənlərin cəzalandırılmasını istəyirəm. Mənim qardaşım günahsız olaraq qətlə yetirilmişdir. Qardaşım DTX əməkdaşları tərəfindən Mədəd Quliyevin bu hadisə ilə əlaqədar deməli bu hadisəni Mədəd Quliyev Gəncədə dini çevrilişə adlandırdı və başqa istiqamətə çevirdi və burada Gəncə şəhərində 7 nəfər Mədəd Quliyevin göstərişi ilə güllələndi. Hər 7 nəfərin hər birinin heç birinə demək olar ki, istintaq olmadı. Bunlar istintaqsız, məhkəməsiz, sorğu sualsız harda gəldi, orada güllələniblər. Hətta onların çoxsu ailələrinə belə verilməyiblər. 6 aydan sonra, bir neçəsi 6 aydan sonra ailələrinə deyiblər ki, biz sizin adamınızı həmin yerdə dəfn eləmişik, gedib qəbri ilə tanış ola bilərsiniz. Bu dövlət işçiləri tərəfindən törədilmiş cinayət işidir. Dövlət işçiləri tərəfindən törədilmiş banditizmdir. Demək olar ki,
Mən bunu Dövlət Təhlükəsizlik Xidmətinin törətdiyini deyəndə özüm inana bilmirəm ki, belə bir cinayəti, belə bir insanın belə xüsusi qəddarlıqla məhvini bunlar necə yerinə yetiriblər? Bunları dünyaya gətirən ana deyilmi? Bunları canavarımı dünyaya gətirib. Bu Mədəd Quliyev bu hadisəni törədərkən öz işçilərinə onların tapşırıq verir. Bunların işçiləri hər hansı bir narkotikin təsiri altında mı olurlar belə xüsusi qəddarlıqla qətli yerinə yetirərkən, icra edərkən silahsız insana bu qədər güllələr vurub, əlinə silah verib, qan içində şəkillərini çəkmək hansı qanuna sığır? Bu dövlət işçilər tərəfindən yenə qeyd edirəm, törədilmiş cinayət işidir və prezidentimizin belə bir sözü var ki, müraciəti var ki, xalqımıza mənim məmurlarımın törətdiyi hadisələr haqqında, qanunsuzluqlar haqqında mənə siqnallar verin. Mən prezidentimizə öz fəryadımı çatdırmaq istəyirəm. Bununla neçənci müraciətimdir? Mən prezidentimizə müraciət edirəm, İlham Əliyevə müraciət edirəm. Mənim qardaşımı haqsız olaraq qətlə yetirən və dini radikalist adını verən insanların cəzalandırılmasını istəyirəm. Mənim bu qardaşım haqqında yazılmış 300 səhifəli ittiham aktıdır. Bu səhifələrdən burada qardaşımın cinayəti haqqında heç bir şey yazılmayıb qardaşım haqqında. Əvvəlki səhifələrdən mən cinayət işi ilə tanış olduqda yazılmışdı ki, açırdım hər səhifədə yazılırdı ki, təqsirləndirilən Bağırov Anar təqsirləndirilir ona görə ki, onun qohumluq əlaqəsi olduğu Yunis Səfərov başlayıbla Yunis Səfərovun əməllərindən danışmağa. Mən orada bildirdim ki, Yunis Səfərovla Anarın qohumluq əlaqəsi yoxdur. Onlar dedilər ki, mənə baxın arxa səhifələrdə artıq biz elə yazmamışıq. Əvvəl elə bilirdik qohumluq səhifəsi var, qohumluq əlaqəsi var. Sonra gördük ki, qohumluq əlaqəsi yoxdur. Sonrakı səhifələrdə düzəltdik. Yəni ki, belə bir ittiham aktı olmur. Bu ittiham haqqında Anarın güllələnməsinə, məhvindən səbəb olacaq heç bir şey yoxdur. Anar haqqında 23 maddə yazıblar. Bu maddələr təsdiq edən heç bir şahid yoxdur. Məhkəməyə dəvət olunmadı heç bir şahid. Bizim ibtidai məhkəmədə, eləcə də apellyasiya məhkəməsi o məhkəməsində Anarın otaq yoldaşı və motelin sahibəsini deməli məhkəmədə iştirak etməyini vəkilim təkid elədi, xahiş elədi ki, dəvət edək. Hakimlər bunu rədd etdilər hər iki məhkəmədə və o təkid etdikdə, çox təkid etdikdə onu otaqdan çıxaracaq və Cavad Cavadovu vəkilimi otaqdan çıxarmaqla təhdid etdilər. Heç bir bizim tərəfdən olan şahidi dəvət eləmədilər məhkəməyə. Və axırda hər bir məhkəmənin sonunda həkim mənə bildirdi ki, biz sizi başa düşürük, acınızı başa düşürük, siz də bizi başa düşün, bizim əlimizdə heç bir şey yoxdur. Həqiqətən də bu deməli, sifarişli məhkəmədir, göstərişli məhkəmədir. Mən burada hakimləri qınaya bilmirəm, çünki onlar üçün hətta bu işlər, ittihamın əvvəlcədən ittihamlar yazılır, əllərinə verilir və onlar gəlib orada oxurlar. Onlar sadəcə icraçıdırlar, hakim deyillər. Bu bizim məhkəmələrimizdəki hakimlər yalnız icraçıdırlar. Mən sonra qardaşımın ölüm səbəbi ilə maraqlanmağa başladım. Bunlar mənə cinayət işinin əvvəlcə rədd edilməsi haqqında qərarı təqdim elədilər və dedilədilər ki, dedik, qardaşım qətlə yetirir və bu işi biz bağlamaq istəyirik. Mən ərzə yazdım ki, işi bağlamayın. Qardaşımın həmin Yunis Səfərovla əlaqələndirdiyiniz 11 nəfərlik qrupla bərabər cinayət işi davam eləsin. Məhkəməsi getsin və məni də hüquqi varis olaraq qəbul edin. Onlar məni hüquqi varis kimi qəbul etdilər və işlə, cinayət işi ilə tanış olmağa dəvət etdilər. Hətta bu cinayət işi ilə də tanış olma prosesində çox ciddi deməli, qayda pozunduları ilə mən rastlaşdım. Mənə güclü təziklər oldu. Ağır Cinayətlər Məhkəməsində məni dəvət etdilər cinayət işi ilə tanış olmağa. Orada mənə vəkil təyin elədilər. Mən qeyd elədim ki, özümün vəkilim var, onu dəvət edək. Onlar dedilər ki, yox, sənin vəkilin gələ bilməz, ancaq biz tərəfindən təyin olunan vəkili sən qəbul eləməlisən. Sən burada olmayanda o
bir sıra sənədlərə qol çəkəcək. Mən imtina etdikdə onlar mənə hədə qorxu gəldilər və qeyd elədilər ki, əgər bu vəkili qəbul etməsən, bu ağır cinayətlər məhkəməsindən sən idarəsindən sən çıxmayacaqsan. Burada mənə güclü təzyiq oldu. Mən həmin vəkili təzyiq altında qəbul etdim və mənə təzyiq altında bir neçə sənədləri qəbul etdirdilər. Qardaşım qətlə yetirildikdən sonra onu da qeyd edim ki, yas mərasimini keçirmək üçün bizə başsağlığına gələnlərin qarşısını aldılar. Bir neçə silahlı insan bizim binanın qarşısında bir neçə gün qaldı və insanlara xəbərdarlıq elədi ki, özümüzə də söz göndərdi ki, onlar işdə hər hansı bir çadır qurmaq, mərasim keçirmək fikrinə düşməsinlər. Biz buna mane olacağıq və mən bir neçə yerə yazdıqdan sonra artıq onlar məni çağırdılar Kəpəz rayonuna, mənə qardaşımdan imtina ərizəsi yazdırmağa təklif etdilər. Mən onu rədd etdikdən sonra rəis mənə bildirdi ki, get, mənim gözüm sənin üstündədir, sənin də aqibətin qardaşın kimi olacaq. Psixoloji, yəni təzyiq göstərdi mənə. Sonra cümə axşamlarının birində onlar həyətdə binanın zirzəmisindən bir neçə qonşu blokda zirzəmidən bir neçə deməli, silahlar çıxartdılar, binanın qabağına düzdülər, bir neçə orada silahlı insanlar gəldi və axşamüstü bizim evimizə daxil oldular, qeyd elədilər ki, biz axtarış aparmalıyıq. Mən bildim ki, bunlar evə nəsə ata bilərlər. Evdə bir neçə qohumlarım vardı, içəri daxil olan insanların yanında hər bir qohumu qoydum ki, siz Allah onların yanında durun, evə heç nə atmasınlar, onlarla hərlənin. Bunun bir tər qarşısını aldım və onlardan hər dəqiqə xahiş elədim ki, qardaşım qətlə yetirilməsinə baxmayaraq xahiş edirəm, evə nəsə atıb ona yenidən yükləməyin. Lakin bunların başqa məqsədi var idi, mən onu bilmirdim. Sonra bildim ki, bunlar mənə boş vərəqə qol çəkdirib, apardılar və eşikdəki binanın qarşısına düzdükləri silahı mənim qardaşımın adına yazıblar. Güya mənim qardaşım həmin zirzəmiyə həmin silahları qoyub. Və cinayət işində silahların tapıldığı şəkil var, qoyublar. Şəkildə silahları elə bir yerə qoyublar ki, zirzəmiyə daxil olanda pilləkənin altında, sol tərəfə dönən kimi pilləkənin altında göy silahlar olub. Yəni, balaca uşağa desən ki, apar topu zirzəmidə gizlət, balaca uşaq da o asan yerə topunu qoymazdı. Oradan bunlar dəhşətli bir silahlar çıxartdılar, marquni silahı çıxartdılar, oradan və çoxlu maqazinlər çıxartdılar, güllələr çıxartdılar. Mənim qardaşım hamı tanıyır, kasıb idi, işsiz idi, dini kitablar satırdı, ətirlər satırdı. Yəni, elə gün olurdu ki, onun 3 manat qazancı olurdu. Marquni silahı bizim zirzəmidən çıxartdılar, qətlə yetirdikdən sonra əlinə makarov verdilər. Bu silahları onu almaq qüvvəsinin olmadığını onu tanıyanların hamısı bilir. Bunlar iftiradır, bunlar uydurmadır. Mədəd Quliyevin deməli, vəzifəsi üçün işlənilmiş bu cinayət işidir. Qətlə yetirdiyi insanların deməli, qətlinin səbəbini doğrultmaqdan ötürü uydurduğu şeylər də bunlar. Onu da bildirmək istəyirəm ki, cinayət işinin səbəbi ilə tanış olmaq istədikdə mən işdə qardaşımın dostu adlanan Hamlet Abdullayevin izahatını gördüm qardaşım haqqında. Hamlet Abdullayev qardaşım haqqında ağır deməli, sözlər işlədib orada, qardaşımı təqsirləndiribdi. Mən məhkəmədə Hamlet Abdullayevə həmin sözlərini işlədib-işlətmədiyini soruşdum. Hamlet Abdullayev əvvəlcə həmin sözləri deməli, dandı, özünün demədiyini dedi. Sonra isə o mənə bildirdi ki, sənin qardaşın məni həbs elədikdə mən çöndüm, gördüm ki, qardaşın avtobusa mindi, getdi. O əsaslandırdı ki, mən düşündüm ki, qardaşın məni satıb və mən bu sözləri qardaşın haqqında dedim. Bunlar qardaşımın Hamlet Abdullayevin dediyi bu sözlərdən sonra qardaşımı öldürmək qərarına gəliblər. Deməli, bu hadisədən
Mən onu görürəm ki, hadisədə tamamilə qanunun olmadığı, sonra 37-ci ilin repressiya dövrlərindəki kimi həmin dövrlərdə də kimsə ədavəti olan bir insan haqqında söz işlənəndə gecə ilə gəlib onu aparıb qətlə yetirirdilər, güllələyirdilər. O repressiya dövrlərindəki kimi bir kəlmə sözlə dostun acıqlanaraq işlətdiyi bir neçə izahata əsaslanaraq qardaşın günahsız olaraq qətlə yetirilmişdir. Və Hamlet Abdullayev sonradan qardaşının onu satmadığını görüb məhkəmədə öz fikrini dəyişdi və qardaşımın qeyd elədi ki, hakim qabağında da çıxış elədi ki, qardaşımın yeganə günahı Yunis Səfərovu tanımaq olubdur, qardaşımın heç bir günahı olmayıbdır. Lakin bundan qabaq qardaşıma qarşı ədavətli olduğuna görə bir neçə ağır sözlər işlətmişdi. Hətta Hamlet Abdullayev qeyd eləmişdi ki, mən bu hadisə vaxtı Yunis Səfərovun cinayəti törətməmişdən əvvəl Gəncə şəhərinin baş polis idarəsinə getdim və Yunis Səfərovun bu hadisəni törədəcəyi barədə məlumat verdim. Orada mənə get Yunis Səfərovu unut sözünü dedilər. Və Hamlet Abdullayevin bu izahatından sonra da Gəncə hadisəsində qurulan o qurma miting hadisəsi baş verdi və polislə müəmmalı şəkildə iki polis qətlə yetirildi və onları qətlə yetirən şəxs adlandırdıqları Rəşad adlanan bir şəxsi də əli qolu bağlı müəmmalı şəkildə bir otaqda yenə polislər qətlə yetirdilər, yenə məhkəməsi sorğu-sualsız, əli qolu bağlı şəkildə. Gəncə hadisələrində çox müəmmalar var. Gəncə hadisələri başdan ayağa qurma hadisədir. Gəncə hadisəsi bir neçə insanın vəzifəsinin atılması üçün törədilmiş cinayət hadisəsidir və Prezidentimizə müraciət edərək ondan bir daha xahiş edirəm ki, bu hadisəyə aydınlıq gətirsin, mənim qardaşımın qanı yerdə qalmasın, Mədəd Quliyevin və bu hadisəni törədən digər insanların cəzalandırılmasını istəyirəm. Buradan Mədəd Quliyevə də müraciətim ondan ibarətdir ki, Mədəd Quliyev, sənə onu bildirmək istəyirəm ki, sənin çiyinlərində olan paqon mənim qardaşımın qanıdır, sənin oturduğun kürsü mənim qardaşımın, eləcə də Gəncədə güllələnən 7 nəfər günahsızın qanıdır.